Salam əziz balalar. Sevimli qəhrəman bölməsi ilə tanış olduq. İndi bu bölmənin mövzusu ilə bağlı ev tapşırığını yerinə yetirək. A tapşırığında deyilir, uyğunluğu müəyyən et. Əziz balalar, bu tapşırıqda siz izahları uyğun sözlərlə birləşdirməlisiniz. Pulunu əsirgəməyən əli açıq. Əlbəttə ki, bu sözün izahı Ç bəndində verilən səxavətli sözüdür. 1. Ç. Rəhimli, ürəyi yumşaq. Bu isə C-də verilən rəhimdil sözünün izahıdır. 2. C. Dövlət, ölkə. Bu isə A bəndində verilən səltənət sözünün izahıdır. 3. A. Hadisə, macəra isə əlbəttə ki, B-də verilən sərgüzəş sözünün izahıdır. 4-B Uşaqlar, növbəti tapşırığımız həm əyləncəlidir, həm də sizin məntiqi təfəkkürünüzü yoxlamaq üçün verilən bir tapşırıqdır. Əziz balalar, nağıl və ya cizgi film qəhrəmanlarının adını siz crossword-un uyğun xanalarına yazmalısınız. İnanıram ki, gördüyünüz şəkillərin hansı nağıllardan, hansı nağıl qəhrəmanlarının adı olduğunu dərhal tapacaqsınız. Birinci gördüyünüz, əlbəttə ki, Maqlidir. Crossword-un birinci xanasına soldan sağa doğru Maqli yazırıq. İkinci qəhrəmanımız Alisa Möcüzələr Diyarında əsərindən əlbəttə ki, Alisadır. İkidə yuxarıdan aşağıya doğru Alisa sözünü yazırıq. Üçüncü, bu yaxınlarda keçdiyiniz elə Qavroş mətnindəndir və qəhrəmanımız Qavroşdur. Üçüncüyə yuxarıdan aşağıya doğru Qavroş sözünü yazırıq. Dördüncü, sevimli nağılınız Ağca və Cırtdanlar nağılından Ağcadır, qəhrəmanımız Ağcadır. Dördüncüyə, yuxarıdan aşağıya doğru Ağca sözünü yazırıq. Beşinci, əlbəttə ki, Azərbaycan nağıllarından götürülmüş Məlik Məmmədin nağılıdır. Qəhrəmanımız Məlik Məmmədin adını 5-ci sütunda yuxarıdan aşağıya doğru yazırıq. 6-cı isə Güyçək Fatma nağılından Fatma, qəhrəmanımız Fatmadır. 6-da soldan sağa doğru Fatma yazırıq. 7. Təpəgöz nağılından Təpəgözün təsviri verilib. 7-ci sütunda artıq T-la Z hərfimiz var. Təpəgöz sözünü yazırıq. 8-ci sevimli nağıl qəhrəmanınız cizgilərinə baxdığınız Şirikdir. 8-ə biz soldan sağa doğru şirik yazırıq. Artıq ş və qız hərflərimiz olduğuna görə növbəti çatışmayan hərfləri qeyd edirik. 9-cu sətirdə soldan sağa doğru düyməcik sözünü yazırıq. 10-cu qəhrəmanımızın adı artıq crossword-da nümunə kimi verilmişdi. Əlbəttə ki, bu Rapunzel-idir. Əziz balalar, crossword-la bağlı bir tapşırıq da var ki, rəngli xanalardakı hərfləri uyğun xanalara yaz və fədakarlıq rəmzi olan Yunan qəhrəmanının adını öyrən. Rəngli xanalarda verilən hərfləri biz uyğun xanalara yazacağıq və yeni bir Yunan qəhrəmanının adını öyrənəcəyik. Yazaq, bu qəhrəman Prometeydi. Bu qədər əziz balalar, dərsimiz sona çatdı. Sağ olun.